Latıncada ata mənasını veren papa sözü 4. əsrdən bu yana Hristiyan dünyasında katolik Hristiyanlarının təyin olunan dini liderinə aiddir. Hristiyan kilisəsi İsa Peyğəmbərin papalıq missiyasını verdiyi Əziz Petrusdan bu yana bu təyinin katoliklərdə ən uca məqam olduğunu hesab edir. Vatikanda kardinallar tərəfindən seçilən papa bir neçə əsas şərtə cavab verməli idi. Onun evli olmaması, ümumiyyətlə hər cür cismani yaxınlıqdan kənar durması, ən əsası kişi olması başlıca şərt idi. Papa hakimiyyətinin 2000 illik tarixi son dərəcə qəribə olaylarla doludur. Əsrlər boyu dini hakimiyyəti siyasi idarə etməyə də yönəldən papalar bundan ötürü qan töyməkdən də çəkinməyib. Xüsusi inkvizisiya məhkəmələri təşkil ediblər. Amma nə bu məhkəmələr, nə də tarixin axarını dəyişən xas yürüşləri xristianlıq tarixindəki indi danışacağımız olay qədər rüsvayçı olmayıb. Bu olayı Vatikanın üz qarası adlandırırlar. Katoliklərin tarixdən tamamilə silməyə çalışdıqları hadisə qadın Papa Yohanla bağlıdır. Katolik kilisəsini 100 illərdir ki, narahat edən bu hekayənin baş qəhrəmanı 9-cu əsrdə Almaniyada dindar bir ailənin övladlığa götürdüyü İngilis qızıdır. Yaxınları onu Gilberta yaxud Yutta deyə çağırırdılar. Olduqca ağıllı bir qız olan Yohan qadın olmasının çatışmazlıq yaratdığını düşünərdi. 12 yaşına çatanda isə kişi paltarları geyinməyə və kişi kimi davranmağa başladı. Yohan sonraki illərdə xristiyan misyonerlərinə qoşularaq bu dinin tarixini və fəlsəfəsini öyrənmək üçün Afinaya gedir. Din tarixini, fəlsəfəni, qədim xristiyanlıq mətnlərini dərindən öyrənir. Lakin Afinada misyonerlərdən tələb olunan saqqal saxlamaq şərti onu bu şəhəri tərk etmək məcburiyyətində qoyur. O saqqalı tərəş etmək qanunu keçərli olan bir şəhərə, Romaya gedir. Burada Benediktine monastırında məskunlaşır. Adını dəyişərək John Angelos qoyur. Qadın olduğunu ustalıqla gizlədir. Dərin zəkası və bilgisi hesabına xristiyan alimləri, kardinallar, keşişlər tərəfindən böyük ehtiram qazanır. Bu nüfuz o həddə çatır ki, 852-ci ildə Papa 4-cü Leon öləndən sonra kilsəyə məxsus şəxs olmamasına baxmayaraq Yohanı papalıq taxtına ən yaxşı namizəd kimi görürlər və o 8-ci John adı ilə papalıq taxtına oturur. 2 il, 5 ay, 4 gün bu taxta əyləşir. Lakin onu seçən heyət bilmirdi ki, papalıq tarixinin ən böyük səhvinə yol veriblər. Əvvəlcə onu deyək ki, 2 ildən sonra Yohanın sirri üzə çıxanda, kilsə dəhşət içində hər şeyi tamamilə məhv etməyə çalışdı. Onun adını tarixdən bir dəfəlik silməyə başladılar. Qadın papanın adını çəkmək belə yasaq idi. Lakin xristiyanlığın gizlinlərini bilən bəzi keşişlər bu hadisənin sir kimi qalmasına imkan vermədilər. 11-ci əsrdə Martinez adlı rahib, papaların və imperatorların tarixi adlı əsərində həmin hadisəni təfərrüatına qədər yazdı. Kitabda bildirilirdi ki, rahiblərdən biri ilə gizli eşq yaşayan qadın papa ondan uşağa qalır. Enli geyimlərinin hesabına hamiləliyini gizlədə bilir. Uşaq olandan sonra isə onu dünyaya gətirib, kilsənin nəzdində saxlanılan kimsəsiz uşaqlardan biri kimi qələmə vermək istəyir. Amma bu kələk baş tutmur. Yohanın 855-ci ildə Əziz Petrus kilsəsinin həyətində kütlə içərisində keçirilən dini mərasim zamanı doğuş sancıları başlayır və o elə oradaca övladını dünyaya gətirir. Bunu görən insanlar dəhşətə gəlirlər, gözlərinə inanmırlar. Tarixi mənbələrdə yazılanlara görə yeni doğulan uşaq və Yohan elə oradaca öldürülür. Bəzi mənbələrdə isə uşağın parça-parça edildiyi, Yohan isə atlara bağlanaraq dikələrə bölündüyü yazılır. Yohan və uşağının öldürüldüyü yerdə kinayə ilə ata, ataların atası, uşaq doğan papanın xəyanəti sözləri yazılır və ora ana uşaq rəsmi qoyulur. 16-cı əsrdə hakimiyyətə gələn papalardan biri Yohanın izini tamamı itirmək məqsədi ilə lövhəni yox etdirir və onun adını papaların siyahısından sildirir. Ancaq ondan 17 il sonra taxta çıxan John adını almaq istəyən papa məcburən 9-cu John olaraq siyahıya alınmalı idi. Bu da 8-ci John'un olduğunu təsdiq etmək demək idi. Vatikan vəziyyətdən çıxmaq üçün qadın papanın adının əvvəlindəki sayı götürür və 9-cu John 8-ci John olur. Adətə görə bu gündə Roma papaları şəhərə çıxarkən Yohanın öldürüldüyü küçədən geri dönürlər. Bu da ona olan nifrətin göstəricisidir. Bu hadisədən sonra papa seçkilərində cinsiyyətin yoxlanıldığı rəvayət edilir. Eyni səhvi bir daha təkrarlamamaq üçün yeni papanın cinsiyyəti üzərindən özlərini zəmanətə almaq istəyən kardinallar test müayinəsi edirlər.
Bu bir gerçəklikdir deyənlərin ən böyük istinad nöqtəsi İtaliyada La Sedia Gestatoria adlandırılan məşhur taxtın mövcudluğudur. Bu qırmızı mərmər taxt hələ də Vatikan muzeyində saxlanılır. Bir bənzəri isə Napoleon tərəfindən götürülüb və hazırda Louvre muzeyində sərgilənir. Bu taxtların oturacaq hissələri oyuqdur və hər ikisinin də 18-ci əsrə qədər istifadə olunduğu bildirilir. Mənbələrə görə seçimlər zamanı gənc bir keşiş papalığa namizədin taxtın altındakı oyuqdan genital bölgəsinə toxunar, kişi olduğunu bildikdən sonra gür səslə testikolos habet et beni pandentes deyə bağırar və onu kişi olduğunu elan edər. Buna digər seçicilər cavab verər. Habeova Noster Papa, yəni atamız kişidir. Kanalımızı və videolarımızı bəyənirsinizsə, abunə olmağı unutmayın.